Değerli izleyicilerimiz, her vaxtınız xeyir olsun. Bugün size güzel bir mənzil çəkib təqdim edirəm. Yaxşı qiymətə təşrif olunur. 64 kvadrat metr sahəsi var, 2 otaqdan ibarətdir. Mənzilin bütün yeri istipoldan ibarətdir. Yerləşmə yeri Xırdalan şəhərinin tam mərkəzi Abşeron City yaşayış kompleksində yerləşir. 9 mərtəbəli binanın 4-cü mərtəbəsindədir mənzilimiz. Mənzildə kombi, mətbəx mebeli, paltar yuyan onlar qalır və əlavə gördüyünüz xırda eşyalar hamısı qalacaq. Geniş koridoru var. Çox yaxşı qiymətə də təşrif olunur. Videonun açıqlama bölməsində qiymət barədə də məlumat yazılacaq. Girib oradan baxa bilərsiniz. Əmlakçının telefon nömrəsini görürsünüz. Zəng vurun, gəlin bu mənzilə baxın. Yəni bildiyiniz qədərilə Abşeron City yaşayış kompleksi Xırdalanda ən geniş həyəti və gözəl komplekslərdən biridir. Biz izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun.